Rapdə arzuladığın zirvə haradır? Hələ də bilsən gedirəm də. Elə bir ki mən rapin rap dağıdı, başı dumanlıdır. O dumanı çəkilib orada nə olduğunu görə bilmirəm. Ona görə hələ qalxıram ki dumanın içində gedirəm hələ ki. Duman bitəcəyini ümid eləyirəm. Rapdən o yana hara ola bilərəm. Xalq artisti istəmirəm. Çünki xalq artisti Azərbaycanda artıq mənim üçün keyfiyyətini itirib. Xalqın sevimlisi olun bəsimdir. Var hakimiyyət artistləri, var xalq artistləri.